asker sengerde, senin öz payın var her bir zeferde. Ey güzel diyarım, güzel şehrim, kahraman terterim, yiğit terterim. Musullu kurganı, sirli hazine. 1918 yıl May ayının 28'inde Azerbaycan ilk kabineti yaradığında birinci müdafiye naziri Xosrov Bey Sultanov olmuştur. Ve 101 yıl bundan qabaq yaranan ordunun inkişaf tarixini bir o kadar danışmak istemiyorum. Sonraki tarixdə isə həmişə də bu Azərbaycan müstəqilliyi qazanan zaman, birinci dəfə qazanan zaman yenə də ermənilər Azərbaycana qarşı işğalçı mövqe tutmuşdur. Ve Azərbaycanın ilk yaranan müdafiə naziri isə onları yerlərində otuzdura bilmişdir. İkinci dəfə müstəqilliyimiz qazananda yenə ermənilər baş qaldırdı. Ermənilər baş qaldırdığında bizim ordu təzə yaranmışdır. Ve benim ilk komandirim Azerbaycan'ın milli kahramanı Elman Hüseynov olmuştur. Ve ordu quruculuğunda da Elman Hüseynov'un xidmətleri büyük olmuştur. Ben demek istedim ki ordumuza, ordumuzun rehberliğine xahiş edirəm onlara. Necə bizim Ali Baş Komandan İlham Əliyev, Cənab İlham Əliyev, Ermənistanın baş naziri, Ermənistanın baş nazirinin dəfələrlə qabaq-qabağa gələn zaman onun siyasi müstəvidə darmadağın eləmişdir. Mən ordu adından, ordu rəhbərliyindən xahiş edirəm ki, tələb edirəm ki, bizim silahlı qüvvələrimiz də ve arzum da budur. Silahlı kuvvetlerimiz de Ermenistan silahlı kuvvetlerini darmadağın edersin. Veteranlar adından, şehit alırlar adından ben Ali Başkomandana xahiş edirəm ki tezliyle ermenini məhv edeyim. Ordumuz müasir ordular içerisinde inkişaf etmiş devletler arasında seçilip sayılan bir ordudur. Bunu bütün dünya, bütün mütəxəssislər bilir ki, Azərbaycan ordusu həqiqətən də inkişaf etmiş, müdafiə sahəsində inkişaf etmiş 50 dövlətlər arasında yer tutan silahlı qüvvələrimiz vardır. Müasir silahlarımız vardır. Elə silahlarımız vardır ki, İsraildən alınmış silahlarımız vardır ki, onlar Ermənistanı darmadağın edir. Biz başa düşürük siyasi vəziyyətə, geosiyasi vəziyyətə nəzərə alıb. Hələlik bu Ali Başkomandanımız hər şeyi nəzərə alaraq müharibəni başlamır. Yəni istəyir ki, sülh yolu ilə həllənilsin və zamanlarımızın həlak olmasına, analarımızın gözyaşı axıtmasına humanist diş göstərərək o müharibənin başlanmasına razılıq verir. Yaşasın Ali Başkomandan, yaşasın bizim ordumuz. Bugün Azərbaycan ordusunun 102. il dönümüdür. Mən Tərtər Qarabağ müharibəsi əlilləri, veteranları, şəhid ailələri adından ordumuzu təbrik edirəm və ordumuza Allah Taala'dan güc, qüdrət, cəsarət arzu edirəm. O gün olsun ki, bizim işğal altında olan torpaqlarımız kısa müddətdə azad etsinlər və biz öz dədə-baba torpaqlarımıza qayıdış eləyək. Və biz keçmiş bir döyüşçü kimi bugün Vəzir Oruzovun adına olan küçədə dayanmışıq. Və bu küçə vaxtilə 92-ci ildə, 93-cü ildə Tərtər batalyonu bu küçədə yerləşmişdi. Və bu küçədən müharibəyə üz tutmuşdu. Və o müddət 92-ci, 93-cü illərdə qısa bir müddətdə Ağdərənin demək olar ki 80%-ni azad etmişdik.
Mən ordumuza o günü arz edirəm ki, qısa müddətdə nəinki Ağdərənin 80%-ni, Qarabağın 100%-ni və dədə-baba İrəvan torpaqlarımızı azad etsinlər. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan vətəndaşlarına, eşq olsun prezidentimizə. Bu günləri Azərbaycan ordusunun 102-ci il dönümü münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Azərbaycan xalqını arz edirəm ki, Azərbaycan xalqı öz torpaqlarını azad etsin. Azərbaycan ordusu öz hünərini göstərmişdir, öz qüdrətini göstərmişdir. Mən arz edirəm ki, öz torpaqlarımızı işğaldan azad etməyini arz edirəm. Azərbaycan ordusuna eşq olsun. Bu günləri ordunun yaranması münasibəti ilə biz şəhid yoldaşlarımızın andıq. O cümlədən Ədalət Paşayev haqqında danışmaq istəyirəm. Azərbaycan Bayrağı Ordeni Ədalət Paşayev müasir ordunun, yəni 90-cı illərdə yaranmış ordunun yaradıcılarından, qurucularından biridir. O bütün bilik və bacarığını bu ordunun yaranmasında əsasən də Tərtər ərazi özünün müdafiə batalyonunun yaranışında böyük köməkli etmişdir, iştirak etmişdir və Əvəlet Paşayev o döyüşçülərdəndir ki, Qarabağda ilk atılan topu Ədalət Paşayev atmışdır. Trumbon döyüşündə o həlak olmuşdur, şəhidliyə qovuşmuşdur və onun nəinki özü, onun qardaşları da müharibədə iştirak etmişdir. Qardaşı Evarif Paşayev də şəhid olmuşdur. Ailəlikcən bunlar demək olar ki, müharibədə iştirak etmişdir. Atası da çox vədəkarlıq eləmişdir. Allah rəhmət eləsin Paşayev Sabirə. Həm müəllimimiz olmuşdur, həm də bizə vətənpərvərliyi, vətəni sevməyi öyrətmişdir. Bu gündə onu anmamaq mümkün deyildir. Allah o ailənin Sabir müəllimə, ləyaqətə, Evarisə və ədalətə qəni-qəni rəhmət eləsin. Bu günləri ordumuzun yarandığının 102-ci dönümü münasibəti ilə bütün ordumuzu təbrik edirəm. Ali Baş Komandanımızı təbrik edirəm. Zakir Həsənovu, Ali Baş General Polkovnik Zakir Həsənovu təbrik edirəm. Gün o gün olsun ki, biz bu təbrikləri Qarabağda qeyd edək. Yaşasın bizim şanlı ordumuz. Bugün Azərbaycan ordusunun 102-ci illi tamam olur. Bu münasibətlə bütün Qarabağ qazilər adından, bütün veteranlar adından, bütün ordumuzu, əsgərlərimizi, zabitlərimizi, bütün Azərbaycan xalqını başda prezidentimiz olmaq şərtilə hamısını səmimi qəlbdən təbrik edir. Onlara işlərində yeni-yeni uğurlar arzu edirik. Allah ordumuzu qorusun, Allah prezidentimizi, Ali Baş Komandamızı qorusun. Eşq olsun Azərbaycanın müstəqil ordusuna, eşq olsun Azərbaycan ordusuna. Canın əfsanəvi qəhrəmanı Vəzir Orucov erməni terrorların kökünü kəsirdi. Vəzir Orucov həddindən artıq Vəzir Orucov haqqında onun qəhrəmanlığından danışmanla qutarmaq olmaz. Bu günlərin vəzir bizim hər birimizin qəlbimizdə yaşayır. Vəzirlər ölmür. Biz hamımız vəzirlərik. Biz hamımız mübarizlərik. Yeri gəlmişkən onu da qeyd edeyim ki, ordumuz onu bilsin ki, əgər erməni təxribatı yenidən baş verərsə, biz qazilər daim orduların, ordumuzun yanındayıq. Yaşasın Azərbaycanın müstəqil güclü ordusu. Qarşıdan Azərbaycan ordusunun 102 illik il dönümü gəlir. Mən Azərbaycan ordusunu qəhrəman tərtər döyüşçülər adından, sakinlər adından təbrik edirəm və Azərbaycan ordusuna Azərbaycan ordusuna mən güc, qüdrət,
qeyrət. Azərbaycan ordusu havadan, sudan, qurudan hər an döyüşə hazırdır. Azərbaycan ordusunun hər bir növdə silahı var. Və Azərbaycan ordusu bir daha 92-ci ildə, 93-cü ildə sübut elədi Mehraş kimi oğullar. Mehraşla bərabər tutulan oğullar. Və bir daha aprel hadisələrini sübut elədi. Azərbaycan ordusu torpaqlarını azad etməyə qadirdir. Yaşasın Azərbaycan ordusu, yaşasın silahlı qüvvələrimiz, yaşasın Ali Baş Komandanımız İlham Əliyev. Şuşada, Laçında, Kəlbəcərdə, İrəvanımızda bizim hansı ki dədə-baba torpaqlarımızda yerlənsin Azərbaycan bayrağı və bütün şəhidlərimizin də ruhu şad olsun ki torpaqlarımız Azərbaycan ordusunun əlindən azad oldu. 2016-cı ildə Azərbaycan ordusu öz sözünü dedi ki, bildirdi ki, Nicat kimi, Vəzir kimi, Elman kimi, Mehrat kimi igid oğlanlar var. Ədalət Paşayev kimi igid oğlanlar var. Azərbaycan ordusu əyilməzdi, eşq olsun Azərbaycan ordusuna. Eşq olsun Azərbaycan ordusuna. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə qaldırılmalıdır və qaldırılacaqdır.